sen bizim sinfin en yaxşı, en çalışkan, en ağıllı uşaqlarından biridir. Bir neçə yarışmaların qalibi olub. Əvvəldən ilə 5-ci sinifdən üzüb uyana Həsən bütün fənlərdə özünü yaxşı göstərən, təlimdə, tərbiyədə, hamısında bütün işlərinə düzgün əməl edən səliqəli şagirdimizdir. Həsənə arzum budur ki, qalibləri çox olsun, uğurları daim olsun və yuxarı sinifə qalxdıqca qalib fənlərinin sırasını artırsın. Və həmişə belə ağıllı olsun, sözə baxan olsun, müəllimlərinin, məktəbimizin sevimlisi olsun. Mən Həlilova Rəmziyə Əli qızı, Abbasov Həsən Bəhruzoğlunun sinif, ibtidai sinif müəllimi olmuşam. Deməli, Həsən ilk vaxtlarından həmişə sinifdə seçilib, özünün davranışı ilə, zəkası ilə, ağlı ilə, həmişə sinifdə ön sıralarda gedən şagirdlərdən biri olubdu. Həsən ikinci sinifdə olanda oxuyanda həqiqətən Həsənin bayraq şeiri ilə o dərəcədə gözəl o şeiri ifa etdi ki, bütün zal yəni onun bu ifasına ayaq üstə durublar. Yəni Həsən belə uşaqdır. Bütün müsabiqələrdə, olimpiadalarda Həsən qalib gələn şagirdlərdən biri olub. Məktəbdə keçirilən bütün tədbirlərdə, olimpiadalarda, riyaziyyat yarışlarında, Azərbaycan dili yarışlarında hamısında Həsən öz bacarığı ilə, əzimkarlığı ilə, savadı ilə, yəni öz sinif yoldaşlarından bir addım qabaqda gedən şagirdlərdən olmuşdur. Və mən bir müəllimə kimi həqiqətən qürur hissi duyuram ki, nə yaxşı ki, Həsənin müəllim olmuşam və doğrudan da fəxr edirəm ki, yəni Həsən mənim şagirdim.